Bismillah və səlat və salamə alə Rasulullah. Əzizlərim, nə qədər ki möhlət dünyasındayıq, pis dostlardan xilas olmağa çalışmaq lazımdır. Pis dostun pis ağibəti vardır. Uca Allah təala Qurani-Kərimdən bir qısa və əzəmətli hekayə barədə danışır. Uca Allah buyurur ki: "Fəttalə əfərahu fi savail-i Cəhəmm." O dir Cəhənnəmə baxdıqda dostun orda Cəhənnəmin qaranlığında gördü. Qalətallahi in kitdələturdən. Allah'a and olsun ki az qala sən məni də azdırmışdın. Baxın, əgər insan bu dünyada pis dostluğundan xilas ola bilməsə, hətta o bunu azdıra da bilər. Başqa bir ayədə Allah Taala buyurur ki: "Yevme ya'udduz yə al zalimu ala yadayhi yaqulu ya laytani ittakhaztu ma ar-rasuli sabila." O gün zalim iki əlini də ağzına salıb peşmançılıqdan dişləyərək deyəcək ki, vay olsun mənim halıma. Kaş ki peyğəmbəri özümə dost tutardım. Ya vaylata leytani lem attakhidh fulanan khalila laqad adallani an az-zikri ba'da iz ja'ani. Vaylsun. Yenidə vaylsun mənim halıma. Kaş ki falan kəs sözümə dost tutmazdım. Hansı ki o haqq mənə gəlib çatdıqdan sonra məni haqqdan uzaqlaşdırdı. Wa ka'ina şeytanun lil insani khazula. Həqiqətən də şeytan insanı çətin bir vəziyyətdə, rüsvayədici bir vəziyyətdə qoyub qaçandır bu vəyedəndir. Bəli, ona görə əzizlərim, bu dünyadakı özünüzə yaxşı dostlar seçin. Yaxşı dostun yaxşı səmələsi, pis dostun isə pis səmələsi olur. Peyğəmbərimiz sallallahu alayhi və səlləm buyurur ki: "Yaxşı dostla pis dostun misalı ətir saçanla küllükçünün misalı kimidir." Beləcə insan ətilçinin yanına gedəndə ondan ətir almasa belə onun qoxusu üzərinə hopur. Beləcə də salih, gözəl dostun, gözəl əxlaq sahibinin yanında olanda onun ən azından əxlaqıla təsirlənirsən və pis dostda kürəkçi kimi də onun yanına gedəndə oradan paltarına his və yaxud da yanıq kimi ziyanlar dəyə bilər. Və pis dostun da ağibəti həqiqətən də çox pisdir. Necə ki ayədə oxuduğum kimi Allah təala bizlərə gözəl, əxlaqlı dostlar nəsib etsin və bizləri cənnətdə taxtlar üzərində üzbəz oturan qullarından etsin.